إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. Sual verir ki, kadın mehir istemirse, belə halda kişi de mehir vermir. Yani bu cür icazəlidir mi? Elbette ki, yox. Mehir mütləq olmaz. Mehir vacibdir. Mehir təyin olunması bu vacibdir. Yani artık onun çox və yaxud az olmasında müəyyən bir hədd yoxdur. Hətta alimlər gətirir ki, çox az da olmalı deyil. Və yaxud da çox, yəni yuxarıdan da olmamalıdır ki, yəni evlilik çətinləşməməsi üçün. Amma heç olmaması əlbəttə günahdır. Çünki kəbinin rükunları var, vacibləri var və həmçinin şərtləri vardır. Və mehrin təyin olunması isə bu vacibdir. Vəlinin olması və iki ədalətli şahidin olması üç dənə şərtdir bu. Vəli, ixtiyar sahibi, şahid və bir də rükunlardır. Rükunlar da vəlinin ixtiyar sahibini deməsi ki, mən evləndirdim, ərə verdim və oğlanı isə deməsi ki, qabul etdim. Bunlar rükunlar, dayaqlardır. Mehir isə vacibdir. Yəni, əgər birdən mehir təyin olunmasa, kəbin səhihdir, amma təyin etmədiklərinə görə günah daşıyırlar, sonradan yenə ürfə görə verilməlidir. Mehir mütləq verilməlidir. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم